Qazaxda yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Cəfərli kəndində qeydə alınıb. Hərəkətdə olan iki vaz markalı avtomobil toqquşub. Qəza zamanı avtomobillərin birində olan sərnişinlər 1956-cı il təvəllüdlü Qəhrəmanova Şəfiqə Kərim qızı və 1966-cı il təvəllüdlü Qəhrəmanova Cəmilə Kərim qızı xəsarət alaraq Qazax rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.